mən daha evvelerde demiştim, 3. Dünya Muharibəsinin başlaması ehtimalı belə var. Çünkü artık Qərbdə açıq şekilde görürler ki, onların Çin ve Rusya ile birbaşa onları bir-birine konfrontasiya salmaq cəhdləri uğurlu alınmadı. Qərb uzun müddət ehtimal edirdi ki, ya Rusiyanı öz tərəfinə çəkərək Çinin karşısına alacaq, Çin, artık Rusya Çin'e her bir dəstək verməyəcək ve Çin'i mühasirə almaq, məhv etmək onlar için ve karşısına almaq daha rahat olacaq. Qərb artık gördü ki, Rusya ve Çin ittifakı bunlar düşündüklerinden çok daha dərin köklər olan ve daha gəliz bir komplikasiyadır. Diğer taraftan Rusya, Ukrayna sərhədlərində 200 minə yaxın, bəzi mənbələrdə 110-175 min arası göstərilir, hərbçilərini yatırıb orada hərbi təlimləri davam elətdirir. İndi əsas Rusiyanın bəhanə etdiyi nədir? Lavrov açıq şəkildə deyir ki, NATO bizə söz versin, Qərb bizə söz versin ki, bəs Ukrayna ve Gürcistan NATO'nun üzvü olmayacaq. Veya NATO bundan sonra şərqə doğru genişlənməyəcək. Bunun əvəzinə Amerika Birləşmiş Ştatlarını biz nə görürük? Amerika Birləşmiş Ştatları Gürcistan ve Ukrayna için NATO üzvlüyün ve en azından NATO ile əməkdaşlığın önünü açır. Blinken dövlət katibi açıq şekilde bildirdi ki, Lavrova, biz heç bir qırmızı xətt tanımırıq. Rusiya isə bunu açıq təhdid qəbul edir. Rusiya düşünür ki, Ukrayna sərhədindən birbaşa Moskva 8 dəqiqəlik ballistik raketlərin uçuş məsafəsi var. Yəni Ukrayna NATO üzvü olsa, Amerika Birləşmiş Ştatları 8 dəqiqə Moskvanı və Peterburqu vura bilər. Rusiya buna heç bir halda icazə verməyəcəyini, əgər belə bir şey olarsa Ukraynanı açıq şəkildə artıq işğal edəcəyini bildirir. Yəni bunu açıq şəkildə deməsə də ordunun orada olması, o təlimlər keçməsi buna işarədir. Rusya istəyir ki, Ukrayna Qərbə daxil olmasın və mümkün olan bir məqamda ya Ukraynadakı hakimiyyət dəyişikliyi ilə onu Rusiyaya yaxınlaşdırsın, ya da ən azından Ukraynanın dəniz sahillərini ələ keçirsin ikinci etapda. Bununla həm Kırımla birbaşa quru yolu əlaqə edəcək, həm bilirsiniz Kırımda artıq içməli su ehtiyatı tükənibdir, Ukrayna vermir və əhali və təsərrüfat əziyyət çəkir. Yəni burada Qərbin məqsədi artıq Ukrayna və Gürcistanda möhkəmlənmək, Rusiyanın onlara təzyiqini sıfıra endirməkdir. Rusiyanın məqsədi açıq şəkildə MDB-nin keçmiş Sovet İttifaqını bərpa etməkdir. Hazırki vəziyyətdə NATO qərarlı şəkildə Rusiya ilə açıq münaqişəyə girəcək. Bu ilk öncə dediyim kimi Ukrayna üzərindən baş verəcək. Amma Ukrayna əgər burada duruş gətirə bilməsə, ona verilən hər bir maliyyə və digər dəstəyə baxmayaraq, onda biz açıq şəkildə NATO əsgərlərini və NATO texnikasını həmin müharibədə görə bilərik deyə düşünürəm. Çünki əks halda NATO və Amerika Birləşmiş Ştatları Çin Rusya ittifaqı qarşısında məğlubiyyətlərini etiraf etmək məcburiyyətindədirlər. Rusya Amerika Birləşmiş Ştatlarının yaratdığı boşluğa daxil olur. Yaxın Şərqdə yarılmış boşluqdan digər ölkələr Türkiyə, İran, İsrail, Ərəb ölkələri istifadə edərək güclənirlər və belə bir vəziyyətdə əgər Çinin qarşısını ala bilməzsə və yaxud ona dəstək verən Rusiyanın qarşısını ala bilməzsə Amerika Birləşmiş Ştatlarının dünya hegemonluğunun bu sonu deməkdir.